Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Space Xəbərin saat 14 buraxılışına baxırsınız. Studiyada İlknur Aşurovadı. Əvvəlcə ölkə və dünya gündəmindən əsas xəbər başlıqlarına nəzər salaq. Prezident İlham Əliyev, İtaliya Prezidenti Sergio Mattarella'nın dəvəti ilə Romada işgüzar səfərdədir. Rusya sülh məramlılarının bütün postları Laçın şəhərindən götürülüb. İctimai nəqliyyatda yenilik, bank kartları ilə təməssiz ödəniş tətbiq edilir. Ağdaşda yangın 3 ailəni küçədə qoydu. İndi isə daha ətraflı. Prezident İlham Əliyev İtaliya Prezidenti Sergio Mattarella'nın dəvəti ilə Romaya işgüzar səfərə gedib. Romada İtaliya-Azərbaycan Universiteti üzrə əməkdaşlıq çərçivəsinin müəyyən edilməsi, fakültə və proqramların yaradılması ilə bağlı ADA Universiteti ilə İtaliyanın 5 aparıcı ali təhsil müəssisəsi arasında akademik əməkdaşlığa dair imzalanan sazişlərin mübadiləsi mərasimi keçirilib. Romada Azərbaycanın İtaliyadakı səfirliyinin yeni binasının açılışı olub. Prezident İlham Əliyev açılışda iştirak edib. Dövlət başçısı əvvəlcə səfirliyin həyətində ağac əkib, daha sonra yeni binada yaradılan şəraitlə tanış olub. Bir qrup kütləvi informasiya vasitəsi nümayəndələrinin işğaldan azad olunan Laçın şəhərinə səfəri başlayıb. Səfərdə jurnalistlərlə yanaşı hərbi ekspertlər, Laçınlı hərbi qulluqçular da iştirak edir. Media nümayəndələri ermənilərin yandıraraq dağıtdığı evlərə, inzibati ərazilərə baş çəkir. Jurnalistlər şəhər ərazisində Azərbaycan ordusunun yeni dislokasiya məntəqələri, yeni xidməti fəaliyyətə başlayan hərbi polis bölmələri və mühəndis işləri ilə yaxından tanış olur. Həmçinin Laçının Zabux və Sus kəndlərinə səfər edilir. Qeyd edək ki, Azərbaycanın bir qrup media nümayəndəsi Laçın şəhərindədir. Onlar ermənilərin 30 il ərzində işğal altında saxladığı, qeyri-qanuni məskunlaşdıqları, şəhəri tərk edərkən törətdikləri vəhşilikləri bizə göstərirlər. Bildirilir ki, ermənilər evləri, tikililəri dağıdıb, damları, qapı pəncərələri söküb aparıblar. Laçın şəhərində gəzdikcə hər addımda erməni vandallığının izlərinə rast gəlinir. Xatırladaq ki, ermənilər qeyri-qanuni məskunlaşdıqları Laçın şəhərini Azərbaycanın tələbi ilə bu il avqustun 26-sında tərk ediblər. Rusiya sülh məramlı qüvvələrinin bütün postları Laçın şəhərindən götürülüb. Bu barədə Space Xəbərin Laçına izam olunan xüsusi müxbiri Rəşad Vəkiloğlu xəbər verib, bildirib ki, Azərbaycan hərbi qulluqçuları artıq Laçın şəhərində mövqelər qurub. Xidmət aparır, Azərbaycan ordusu Laçın şəhərinin və ətraf ərazilərin mühafizəsini həyata keçirir. Qeyd edək ki, razılaşmaya əsasən Rusiya sülh məramlı qüvvələri xidmətini avqustun 30-undan Laçın dəhlizinə alternativ yolda aparır. Onların bütün postları yeni yola köçürülüb. Bəli, bir daha xatırladaq ki, Müdafiə Nazirliyinin təşkilatçılığı ilə media nümayəndələrinin Laçın şəhərinə, Zabux və Sus kəndlərinə səfəri baş tutub. Müdafiə Nazirliyi Laçının Azərbaycan nəzarətinə keçməsindən sonra ordumuzun fəaliyyət istiqaməti barədə jurnalistlərə məlumat verib, bildirilib ki, hazırda Nazirliyin minaxtaran istehkam bölmələri və anam əməkdaşları Laçında təhlükəsizlik tədbirləri görür. Bundan başqa Azərsu Açıq Səhmdar Cəmiyyəti, Azər İşıq və digər aidiyyatı qurumlar Laçın şəhərində infrastruktur layihələri icra edir. Laçın şəhəri və ətraf ərazilərdə Azərbaycan ordusunun istehkamçıları mina təmizləmə əməliyyatlarını davam etdirir. Hazırda onlar Ermənistan tərəfinin bastırdığı minaların tapılaraq zərərsizləşdirilməsi ilə məşğuldur. Xüsusi təlim görən itlər də əməliyyatlara cəlb olunub. Qeyd edək ki, Laçın rayonu ərazisində piyada əleyhinə mina sahələrindən təkcə son 15 gündə 1318 ədəd PM-in E növlü mina tapılıb. Aşkarlanan minalar Vətən müharibəsindən sonra ötən il Ermənistanda istehsal olunan minalardır. Ağdaşda yanğın hadisəsi olub. Alov qısa vaxt ərzində 3 məcburi köçkün ailəsinin yaşadığı evi içindəki əşyalarla birlikdə külə döndərib.
Hadisə rayonun Pirkəkə kəndində qeydə alınıb. Məmmədovlar ailəsi əslən Kəlbəcərlidir və 97-ci ildən burada məskunlaşıblar. Yanğın nəticəsində 3 ailənin yaşadığı ayrı-ayrılıqda 3 otaq yanaraq içərisindəki əşyalarla birlikdə yararsız hala düşüb. Yanğın səhər saat 11 radələrində başlayıb. Hadisə zamanı evdə 9 yaşlı uşaq olub. Alovun tüstüsünü uzaqdan görən ailə xoşbəxtlikdən uşağı evdən çıxara bilib. Nədən baş verdi heç onu bilmədik. Qara bulud qalxdı, gəldi nəvəni də salamat çıxardı bildik. Tüstüdən heç girmək mümkün deyildi, boğulurdu adamı. Hadisə yerinə Fövqəladə Hallar Nazirliyinin yanğın söndürən dəstəsinin canlı qüvvəsi və texnikası cəlb olunub. Alov ram edilib. Qaçqın və məcburi köçkünlərlə İş üzrə Dövlət Komitəsi də hadisədən dərhal xəbərdar olub. Komitə nümayəndələri ailəyə baş çəkiblər. Dövlət Komitəsinin aidiyyatı şöbəsinin əməkdaşları tərəfindən Kəlbəcər rayonundan məcburi köçkün Mamedov Rəfi Hacı oğlunun mənzilində baxış keçirilib, qiymətləndirmə aparılıb. Hazırda müvafiq sənədləşmə işləri aparılır. Bundan sonra təmirin qısa zamanda həyata keçirilməsi üçün müvafiq tədbirlər görüləcək. Hadisənin hansı səbəbdən baş verdiyi hələ ki məlum deyil. İlkin səbəb olaraq elektrik naqillərindəki qısa qapanma olduğu güman edilir. Hal-hazırda ailənin qadın və uşaq üzvləri qonşularda, kişilər isə avtomobillərin içində gecələyirlər. Vahid Fəxri, Səbinə Siyablı, Spes Xəbər, Ağdaş. Avropa İttifaqı ölkələri arasında Rusiya vətəndaşlarına viza verilməsi məsələsinə dair fikir ayrılıqları var. Misirdə avtobusun yük maşını ilə toqquşması nəticəsində 4 nəfər dünyasını dəyişib. Meksikada isə yaşayış binasının emalatxanasında xlor sızması olub. Bu və digər xəbərlər xarici xəbər blokunda. Avropa İttifaqı ölkələri arasında Rusiya vətəndaşlarına viza verilməsi məsələsində fikir ayrılıqları mövcuddur və vizalara tam qadağa qoyulmayacaq. Bunu Macaristanın Xarici İşlər Naziri Peter Siarto Avropa İttifaqı Xarici Siyasət İdarələri başçılarının Praqda keçirilən qeyri-formal görüşündən sonra bildirib. Avropa İttifaqı Rusiya ilə viza rejiminin sadələşdirilməsi haqqında sazişi ləğv etmək niyyətindədir. Misirin Süveyş-Qalala magistral yolunda avtobusun yük maşını ilə toqquşması nəticəsində azı 4 nəfərin həlak olduğu, 30 sərnişinin müxtəlif dərəcəli bədən xəsarətləri aldığı bildirilir. Hadisə yerinə cəlb olunmuş 15 təcili tibbi yardım maşını yaralıları Süveyş Dövlət Xəstəxanasına çatdırıb. Onların bir neçəsinin vəziyyətinin ağır olduğu bildirilir. Süveyş vilayətinin prokurorluğu insidentlə bağlı cinayət işi qaldırıb. Hadisənin avtobus sürücüsünün yol hərəkəti qaydalarını pozması səbəbindən baş verdiyi bildirilir. Arjentinanın Tucumán vilayətində xəstəxanada daha bir nəfər naməlum virustan ölüb. Bu barədə Regional Səhiyyə Nazirliyinin saytında deyilib. 18-22 avqust tarixləri arasında simptomları aşkar edilən 5 xəstəxana işçisi və özəl klinikadakı bir xəstədə yoluxmaları qeydə alınıb, deyə bildirilib. Qeyd olunub ki, hər 6 halda söhbət iki tərəfli pnevmoniyadan gedir. 2 nəfər ölüb, 3 nəfər xəstəxanaya yerləşdirilib. 1 nəfər isə evdədir, vəziyyəti yaxşıdır, deyə nazirlikdən bildirilib. Meksikanın Sinaloa ştatının paytaxtı Kulyakan şəhərində yaşayış binasının emalatxanasında xlor sızması baş verib. Bu barədə Azteca telekanalı xəbər verib. Məlumata əsasən hadisə nəticəsində bir nəfər ölüb. Daha 29 nəfər qazdan zəhərlənmə əlaməti ilə xəstəxanaya yerləşdirilib. Xilasedicilər sızma yerinin yaxınlığında yerləşən ticarət mərkəzindən 700-ə yaxın insanı, həmçinin qonşu ərazilərin 300-ə yaxın sakinini təxliyə ediblər. Hadisənin səbəbi hələlik məlum deyil. Bu saata çatdıracaqlarımız bu qədər. Görüşənə dək hələlik.